Bugün yerli demokratiyaya dəstək QHT koalisiyası Azərbaycanda 2009-cu ildə bələdiyyələrin vəziyyətinə həsr edilmiş dəyərli masa keçirib. Koalisiya 2009-cu ildə yaradılıb və 6 QHT-ni birləşdirir. Hesabata əsasən ötən il ümumilikdə yerli özünidarə orqanları üçün mənfi izlər qoyub. 2009-cu ildə ölkə konstitusiyasına bələdiyyələrin hüquqlarını məhdudlaşdıran düzəlişlər edilib. Ötən il bələdiyyələrin böyüdülməsi və yeni seçkilərin keçirilməsi də heç bir yeniliyə səbəb olmadı deyə Hüquq və İnkişaf İctimai Birliyinin sədri Hafiz Həsənov bildirib. Koalisiya dövlət quruculuğunda bələdiyyələrin roluna və yerinə yenidən baxılması haqqında təklif və tövsiyələr hazırlayıb. Xüsusən bələdiyyələrin statusuna yenidən baxılması və onların dövlət orqanlarına transformasiya edilməsi, müntəzəm olaraq yerli səviyyədə bütün səlahiyyətlərin onlara verilməsi və yerli icra hakimiyyəti orqanlarının ləğv edilməsi təklif edilir. Biz həmçinin yerli özünidarə orqanlarının maliyyə əsasının dəyişdirilməsini və genişləndirilməsini təklif edirik. Yerli səviyyədə problemlərin və vəzifələrin həlli üçün bələdiyyələrə böyük maliyyə dəstəyinə, o cümlədən dövlət büdcəsindən vəsait ayrılmasına ehtiyac var, deyə Həsənov bildirib. Koalisiya hesab edir ki, müəyyən vəzifələrin həlli üçün bələdiyyə bankları yaradılması məqsədəuyğundur.